Yetkinlik yaşına çatmamış Ayşe Nuriyeva qapını jurnalistlərə açmayıb və bunu evdə heç kəsin olmaması ilə əsaslandırıb. Onun anası Arzu Nuriyeva 3 gündür ki, polisdədir. Ana və qız Nuriyevalar Füzuli küçəsi 20 ünvanında yaşayırlar və Heydərəyev sarayının ərazisindən Füzuli meydanına kimi yaşayış binalarının qanunsuz sökülməsinə etiraz edən yüzlərlə sakinlərdəndirlər. Arzu Nuriyeva həbs edilib və 15 dəqiqə ərzində Nəsimi məhkəməsində onu 221-ci xuqanlıq və 315 1. Hakimiyyət təmsilçisinə müqavimət göstərmək maddələri ilə 3 sutkalıq həbs ediblər. Məhkəmənin qərarına inansaq, o polisləri döyüb, eyni zamanda təhqir edib. Qonşular məktubla və telefonla müvafiq Daxili İşlər Naziri strukturuna müraciət ediblər. Amma oradan heç bir cavab verilməyib. Cəmiyyət mülkiyyəti toxunulmaz olduğu halda o xanımı ki tutub aparıblar, indi bunu şərlənmiş şəkildə tutub aparıblar, heç ona heç bir daha olmadan. İndi gəlib onun mülkiyyətə dəyməyə heç bir ixtiyarı yoxdur. İxtiyarı yoxdur, heç bir şey cəmaatı bu vəziyyətə salmağa da heç kəsin ixtiyarı yoxdur, amma bizi bu vəziyyətə salıblar. Sökülən evlərin bir çox sakinləri Bakı Şəhər İcra Hakimiyyəti Katibliyinin rəhbəri Zülfəli İsmayılovun başçılığı ilə törədilən məmur özbaşınalığından narazıdır. Məsələn, pensiyaçı Hüseyin Hüseynov özünün köçməyə etirazını cüzi kompensasiya ilə əsaslandırır. Söhdülər bir yüzlər artıqı, 3000-dən 5000-ə qədər verdilər qutardı. Bu il hoqqa çıxardırlar 1500. İl yarım ərzində deyilən ərazidən 300-dən artıq ailə köçürülüb. Hakimiyyət orqanlarının təzyiqi göstərir ki, Heydər Əliyev sarayının ərazisindən Füzuli meydanına kimi sakinlərin hamısı köçürüləcək. Yerli sakinləri bu aksiyada bir çox şeylər, o cümlədən hakimiyyət orqanlarının əl attığı barbar metodlar qani etmir. Bakı Şəhər İcra Hakimiyyəti təmsilçiləri sökmə işlərindən cəmi bir ay əvvəl sakinləri xəbərdar edirlər. Hərçənd Nazirlər Kabinetinin sərəncamına əsasən, icra hakimiyyətinin buna hüququ yoxdur. Sakinlərin 80 gün əvvəl xəbərdarlıq edilməsi və kompensasiya ödənməsi Nazirlər Kabinetinin müstəsna hüququdur. İşçilər Zülfəli İsmayılovun başçılığı ilə istər yaşayış evi, istər kommersiya tikillərini sahibləri orada olanda, hətta axşamlar belə sökürlər. İnsanlar təşviş içindədir. Nəsimi rayonundan deputat Ziyad Səmədzadəyə, məhkəməyə, Ədliyyə Nazirliyinə, Prezident Administrasiyasına müraciətlər nəticəsiz qalıb. Haqlılığın sübutu kimi adamlara 1985-ci ilin baş planını göstərirlər. Amma onun qüvvəsi yoxdur, çünki Azərbaycan SSR-nin yox, Azərbaycan Demokratik Respublikasının varisidir. Şəhər Salma və Memarlıq üzrə Dövlət Komitəsindən Turana bildiriblər ki, Bakı şəhərinin baş planında Dəmir yol vağzalından Milli Dram Teatrına qədər bütün ərazi Qış Bulvarı adlanan parkın tikintisinə verilib. Azərbaycan qadını quru çoka salıb orada torba tikməzlər. Bu qədər olmaz, qurbanım sənə. Biz nə siyasətçi döyürük, biz nə vəzifə istəmirik, heç nə. Biz sadəcə olaraq haqqımızı istəyirik ki, qardaş, evini sökürsən 15 min qiyməti var. Heç olmasa mənə onun üçdə birin verginə.